Bugün səhər saatlarında Binə qəsəbəsində dəhşətli yanğın hadisəsi baş verib. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin yanğından söndürmə xidmətinin əməkdaşları çox çətinliklə yanğını söndürməyə nail ola biliblər. Hadisə yerinə təcili tibbi yardım avtomobilləri gəlsə də, hadisə nəticəsində xəsarət alanların olub-olmaması barədə heç bir məlumat verilməyib. Həmçinin hadisənin hansı səbəblərdən baş verməsi barədə də hələlik heç bir məlumat yoxdur. Hadisə barədə ətraflı məlumat əldə edən kimi izləyicilərə məlumat veriləcək. Hikmət Həsənov, Məqsud Cəbiyev, Ümid TV.